yurduma bağlanmış yola baxmaqdan itdi gözlərimin ağı qalmadı. Yandı od içində o cənnət məkan, baxçası qalmadı, bağı qalmadı. Qaldı tapdağında alçaq yağının, şirin xatirəsi cavanlığımın, həsrətin çəkdiyim Qarabağımın, aranı qalmadı, dağı qalmadı. Qisası almasaq biz yağlardan, nəsil dəyişəcək çıxacaq yaddan. Atam da, anam da, köçdü dünyadan, əminin, dayının sağı qalmadı. Bəlaya saldılar bizi nahaqdan, ağır dərd yox imiş elsiz olmaqdan. Yastı bağlanmış yola baxmaqdan, əridi gözünün yağı qalmadı. Yaslı bağlanmış yola baxmaqdan əridi gözünün yağı qalmadı.